Yanvar ayının birinden vergi məcəlləsində yeni dəyişikliklər qüvvəyə mindi. Dəyişikliklərdən biri də ƏDV-ni geri al qaydaları ilə bağlıdır. Artıq bu aydan itibarən plastik kartdan istifadə edərək alış-veriş edən vətəndaşlarımız üçün ƏDV-nin 15 deyil, 17,5% geri qaytarılacaq. Eyni zamanda nağd şəkildə ödəniş edənlər ƏDV-nin 10 deyil, 5%-ni geri ala biləcəklər. NurTV xəbər verir ki, bu barədə Milli Aza iqtisadçı Vüqar Bayramov məlumat verib. O bildirib ki, işğaldan azad olunan ərazilərimizdə nağdsız ödəniş edən vətəndaşlarımız üçün isə ƏDV-nin 30% geri qaytarılacaq. Bütövlükdə Qarabağ və Şərqi Zəngəzurda yanvarın 1-dən etibarın 10 illik geniş miqyaslı güzəştlərin tətbiqinə start verildi. Bu isə o deməkdir ki, plastik kartdan istifadə edərək ödəniş edən vətəndaşlarımıza bu ildən etibarən daha çox vəsait geri qaytarılacaq. Bu baxımdan nağdlı deyil. Nağdsız ödəniş daha məqsədə uyğun və eləcə də iqtisadiyyatın legallaşması baxımından çox vacibdir. ƏDV-ni geri al mexanizmində əsas məqsəd də məhz vətəndaşlarda plastik kartlardan istifadə vərdişlərinin genişləndirilməsi və institusional olaraq nağdlı hesablaşmaların minimumlaşdırılmasıdır. Bu iqtisadiyyatın ağardılması və islahatlarının dərinləşdirilməsi baxımından vacib idi. Bütövlükdə bu ildə də vergi məcəlləsinə edilən dəyişikliklər stimullaşdırıcı xarakter daşıyır və real sektorunda bu imkanlardan faydalanmasına imkan yaradacaq.